Bir daha salam, hər vaxtınız xeyir olsun. İTV Xəbərin 12 buraxılışı ilə efirdə Murad İbrahimoğludur. Əvvəlcə anonslar. Birinci Qarabağ müharibəsində Azərbaycanlı əsirlərə işgəncə verən və digər cinayətlər törədən iki erməni yaraqlısının məhkəmə prosesi keçirilir. Məşhur fotoqraf Kəlbəcərdə minaya düşməkdən son anda xilas oldu. Serj Sarkisyan Nikol Paşinyanı Putinə qarşı hörmətsizlikdə ittiham etdi. Son zənglə bağlı Təhsil Nazirliyindən hansı açıqlama verildi? İndi isə daha ətraflı. Birinci Qarabağ müharibəsində Azərbaycanlı əsillərə işgəncə vermiş və digər cinayətlər törətmiş erməni yaraqlıları Lüdvik Mkrtiçyan və Alyosha Xosrovyanın məhkəməsi keçirilir. Hazırda əməkdaşımız Pərviz Məsməliyev bizimlə canlı bağlantıdadır. Daha ətraflı məlumatı biz ondan eşidəcəyik. Salam Pərviz, buyurun, söz sizdədir. Murad, hər vaxtınız xeyirli olsun. Demək, məhkəmə prosesi Bakı Hərbi Məhkəməsinin hakimi Elbəy Allahverdiyevin sədirliyi ilə keçirilir. Demək, məhkəmə prosesinin əvvəlində şahidlərin ifadələrinin dəqiqliyi yoxlanıldı və bununla bağlı müttəhimlərə, yəni təqsirli bilinən şəxslərə də suallar verildi ki, yəni şahid ifadələrinin düzgünlüyünün yoxlanılması ilə bağlı. Daha sonra isə dövlət ittihamçısı çıxış edərək təqsirli bilinən şəxslərin birinci Qarabağ müharibəsi dövründə törətdikləri cinayətlərin araşdırılıb nəticəyə qoyulan, yəni ki, faktlarını elan elədi və təbii ki, ayrı-ayrı vaxtlarda həmin şəxslər işğal altında olan, həmin dövrdə işğal altında olan Azərbaycan ərazilərində Azərbaycan hərbçilərinə qarşı müharibə cinayətləri törətmişlər, ağır işgəncələr vermişlər, yəni beynəlxalq konvensiyaları pozmuşdular ki, yəni bununla bağlı bütün törətdikləri cinayət faktlarını ilə bağlı məlumatlar verdi və bu cinayət faktlarının erməni dilində tərcüməsi həmin şəxslərə, yəni ki, müttəhimlərə də təqdim edildi ki, və bunlar öz törətdikləri cinayətlərin yəni erməni dilində olan tərcüməsi ilə də tanış olsunlar. Daha sonra isə hakim Elbəy qeyd etdiyimiz kimi, daha sonra isə hakim Elbəy Allahverdiyev müttəhimlərə, təqsirli bilinən şəxslərə onların törətdikləri cinayətlərin Azərbaycan Respublikası Cinayət Məcəlləsinin ayrı-ayrı maddələrindən ibarət olduğuna görə bir-bir həmin cinayətlərin cəza müddətləri ilə bağlı məlumat verdi. Onu qeyd edim ki, bütün erməni cinayətkarları Azərbaycanlara qarşı törətdikləri cinayət əməllərinə görə öz cəzalarını, bax, eyni aqibət gözləyir onları və onlar törətdikləri bütün cinayətlərə görə Azərbaycan hökuməti qarşısında cavab verməli olacaqlar. Yəni, hazırda məhkəmə prosesi davam edir. İndi ittiham aktının elan olunması gözlənilir. Yəni, dövlət ittihamçısı cəza istəyəcək və onu gözləyirik. İndi biz canlı yayımdan sonra yenidən məhkəmə prosesini izləməyə gedəcəyik. Daha ətraflı İTV Xəbərin növbəti buraxılışlarında məlumat verəcəyik. Təşəkkürlər Pərviz ətraflı məlumat üçün. Biz isə davam edirik. Həqiqəti göstərmək istəyən jurnalistlərin həlak olması hər zaman dəhşətlidir. Ermənistan ya minalanmış ərazilərin xəritələrinin olmadığını etiraf etməli, ya da bu vəziyyəti düzəltmək üçün konstruktiv işə başlamalıdır. Rusiyalı ekspertlərin fikrincə baş verən son hadisələr dünya ictimaiyyətinin bu regiona yaxından diqqət yetirməsinin vacib olduğunu göstərir. Daha ətraflı Rusiyadakı xüsusi müxbirimiz Fərid Əkbərovun süjetində. Media nümayəndələrinin həlak olması dəhşətli hadisədir. Rusiyalı ekspertlər Kəlbəcər rayonunda azərbaycanlı jurnalistlərin ermənilərin bastırdığı minaya düşərək həlak olmasını cinayət hesab edir. Həqiqəti göstərmək, obyektiv informasiyanı çatdırmaq istəyən jurnalistlərin həlak olması hər zaman dəhşətlidir. Ermənistan ya minalanmış ərazilərin xəritələrinin olmadığını etiraf etməlidir, ya da bu vəziyyəti düzəltmək üçün konstruktiv işə başlamalıdır. Azərbaycanın öz torpaqlarını qaytarması ilə tarixin bitdiyini düşünmək olmaz. İctimaiyyətin, dövlətlərin və dövlətlərarası təşkilatların diqqətini buna yönəltmək lazımdır. Dünya xəritəsində Cənubi Qafqaz yarasının qanının axmağa davam etdiyini unutmağa imkan verilməlidir. Rusiyalı politologlar hesab edirlər ki, Kəlbəcərdəki faciəvi hadisənin günahkarı Ermənistandır. Çünki indiyə kimi minalanmış ərazilərin xəritələri təqdim edilməyib.
Ermənistanın minalanmış ərazilərin xəritəsini verməkdən imtina etməsinin iki səbəbi var. Birincisi, bu xəritələr mövcuddur. Lakin ermənilər onu təqdim etmirlər. Ona görə ki, bununla alıver edirlər. İkinci səbəb isə odur ki, minalanmış ərazilərin xəritəsi mövcud deyil. Çünki ermənilər bu ərazilərdən gedən zaman total şəkildə minalanma aparıblar. Əgər onlar ərazilərdən çıxan zaman minalanma aparıblarsa, o zaman bu barbarlıqdır və 10 noyabr 2020-ci il bəyanatının kobud surətdə pozulmasıdır. Rusiyalı ekspertlerin qənaətincə Ermənistanın 10 noyabr bəyanatını sistemli şəkildə pozması və nəticədə mülki şəxslərin, jurnalistlərin və əsgərlərin həlak olmasını BMT Təhlükəsizlik Şurasında qaldırmaq lazımdır. Çünki Qarabağın minalardan təmizlənməsi təkcə Azərbaycanın işi olmamalıdır. Bütün bəşəriyyət bu prosesə qoşulmalıdır. Fərid Əkbərov, İctimai Televiziyanın Rusiya bürosu, Moskva. Məşhur fotojurnalist Reza Degati işğaldan azad olunan Kəlbəcər rayonunda olan zaman mina təhlükəsi ilə üzləşib. Belə ki, Reza Degati ikisi jurnalist olmaqla Azərbaycanın 3 mülki vətəndaşının minaya düşərək şəhid olduğu əraziyə gedib. Onu hərbçilər, o cümlədən mina axtaranlar müşahidə edib. Yollar dağılmış və təhlükəli vəziyyətdə olduğuna görə heyət hadisə yerinə piyada getməli olub. Bu zaman yolda Reza Degatinin tam yaxınlığında mina aşkarlanıb. Mina axtaranların təlimatı ilə o hərəkəti dayandırıb. Ərazidə təhlükəsizlik tədbirləri görülüb. Qeyd edək ki, mina jurnalistlərin şəhid olduqları ərazinin tam yaxınlığında aşkarlanıb. AFFA-nın icraçı vitse-prezidenti İlham Məmmədov Rusiyanın Maç TV telekanalının şərhçisi Nobel Arustamyanın Avro 2020-nin Bakıda keçiriləcək oyunlarına akreditasiya ala bilməməsinə münasibət bildirib. Milli Assosiasiya rəsmisi reportaj açıqlamasında məsələdən xəbərdar olduqlarını və erməni şərhçiyə UEFA-ya müraciət etməyi məsləhət görüb. İlham Məmmədov həmçinin bildirib ki, Arustamyan Azərbaycanın ərazi bütövlüyünə hörmətsizlik edib. Həmin şəxs ötən illər ərzində dəfələrlə işğal altında olan Azərbaycan torpaqlarına qanunsuz səfər edib və həmin səfərlər zamanı Azərbaycanın müvafiq strukturlarından icazə almayıb. Ölkəmizin ərazi bütövlüyünə hörmətsizlik nümayiş etdirməklə qanunlarımızı pozub. Ermənistanın sabiq prezidenti Serj Sarkisyan, baş nazir Nikol Paşinyanı Rusiya prezidenti Vladimir Putinə qarşı hörmətsizlikdə ittiham edib. Əgər sən prezidentə qarşı hörmətsizlik edirsənsə, qarşılığında eyni münasibəti görəcəksən. Paşinyan, sən kimsən ki, Rusiya prezidentini hava limanında qarşılamırsan? O həmçinin qeyd edib ki, şəxsiyyətindən asılı olmayaraq Putin, Medvedev və yaxud da Yeltsin. Serj Sarkisyan qeyd edib ki, Ermənistan qanunvericiliyinə əsasən BMT Təhlükəsizlik Şurasına daimi üzv ölkələrinin baş nazirləri və prezidentlərinin hava limanında Ermənistan prezidenti və baş naziri qarşılamalıdır. İyunun 11-i 13-də Böyük Britaniyada Böyük Yeddilik ölkələrinin zirvə görüşü keçiriləcək. Böyük Britaniya, Kanada, Fransa, Almanya, İtaliya, Yaponiya, ABŞ və Avropa İttifaqının təmsil olunacağı görüşə Britaniyanın baş naziri Boris Johnson Hindistan, Cənubi Koreya və Avstraliya liderlərini də dəvət edib. Qeyd edək ki, 47-ci dəfə keçiriləcək zirvə görüşü ötən il COVID-19 pandemiyasına görə təxirə salınmışdı. BMT Təhlükəsizlik Şurası Antonio Guterres'in təşkilatın baş katibi postuna növbəti dəfə seçilməsini yekdilliklə təsdiqləyib. Guterres'in baş katibi postundakı ikinci dövründə gündəliyinin əsas istiqamətinin münaqişələrin həlli olacağı bildirilir. 72 yaşlı Portuqaliyalı siyasətçi 2017-ci ildən BMT-də baş katib postundadır. İranda prezidentliyə namizədlərin ikinci teledebatı keçirilib. Müzakirələr qərbin ölkəyə tətbiq etdiyi sanksiyaların qaldırılması ətrafında baş tutub. Birinci debatlar zamanı isə namizədlər ABŞ sanksiyaları nəticəsində iflasa uğramaqda olan ölkə iqtisadiyyatının canlandırılması ətrafında müzakirələr apararaq bir-birini ölkəni çətin vəziyyətdən çıxarmaqda səriştəsiz olmaqda ittiham ediblər. Xatırladaq ki, ölkədə 13-cü prezident seçkiləri iyunun 18-də keçiriləcək. Seçkilərdə prezidentliyə 7 namizəd mübarizə aparacaq. Əfqanıstanda xidmət göstərən xarici vətəndaşlara qarşı hücum olub. Bu dəfə minaların və partlamamış hərbi sursatların təmizlənməsi ilə məşğul olan Britaniya-Amerika qeyri-komersiya təşkilatı Halotrasın əməkdaşları hədəf alınıb. Maskalı silahlıların hücumu nəticəsində şirkətin 10 əməkdaşı ölüb, 14 nəfər yaralanıb. Əfqanıstan rəsmiləri hadisənin Taliban tərəfindən həyata keçirildiyini hesab edir. Ötən gün ən geniş miqyaslı beynəlxalq polis əməliyyatlarından biri baş tutub. 17 ölkəni əhatə edən əməliyyat zamanı qlobal narkotik qaçaqmalçılığı ilə məşğul olan 800-dən çox cinayətkar saxlanılıb.
Federal Təhqiqatlar Bürosunun agentləri, Avstraliyanın federal polisi və Avropalının əməkdaşları, eləcə də onlarla ölkənin güc strukturlarının iştirakı ilə Avstraliya, Asiya, Avropa, Cənubi Amerika və Yaxın Şərqdə keçirilən qlobal əməliyyat zamanı mütəşəkkil cinayətkar qruplaşmaların 800-dən çox üzvü saxlanılıb. İki ildir cinayətkarların izinə düşən xüsusi xidmət orqanları hazırladıkları xüsusi tədbiq sayəsində onları aşkarlaya biliblər. Son dərəcə təhlükəsiz sistem kimi təbliğ olunan anom tezliklə cinayətkarlar arasında məşhurlaşır və onlar təhlükəsiz tədbiq vasitəsilə ünsiyyət qurduqlarını hesab edərək ona qoşulublar. Rəqəmlər çox böyüdü. 100-dən çox ölkədə fəaliyyət göstərən 300-dən çox cinayətkar 12.000-dən çox telefondan istifadə edərək ünsiyyət qurub. Son 18 ay ərzində 45-dən çox fərqli dildə 27 milyondan çox mesaj əldə olunub və yoxlanılıb. Bütün bu informasiyalar sayəsində Yeni Zelandiyadan tutmuş Avstraliya, Avropa və ABŞ-ı əhatə edən qlobal miqyaslı cinayətin üstü açılıb. 700-dən çox məkanda araşdırma aparılıb. Troya qalxan adlı əməliyyat zamanı ümumilikdə tonlarla narkotik vasitə, 250 ədəd odlu silah, 148 milyon dollardan çox pul, 55 dəbdəbəli avtomobil və kriptovalyutalar müsadirə edilib. Bulgaristan Hərbi Hava Qüvvələrinin qırıcısı Qaradəniz üzərində qəzaya uğrayıb. MiG-29 təyyarəsi təlim uçuşları həyata keçirən zaman radarlardan itib. Hadisə yerinə axtarış xilas etmə işləri başlayıb. Təyyarənin pilotunun taliyi barədə xəbər yoxdur. Bulqarıstanın müdafiə naziri qəza yerinə yollanıb, taktiki təlimlər dayandırılıb. Son zəngin keçirilməsi ilə bağlı birgə müzakirələr aparılır. Bunu Təhsil Nazirliyinin İctimaiyyətlə Əlaqələr Sektorunun müdürü Cəsarət Valihov deyib. Son zəng tədbiri ilə bağlı çoxsaylı sorğularınıza ilkin cavab olaraq demək istəyirik ki, bu mərasimin keçirilməsi qaydası ilə bağlı Nazirlik Həmkarlar Qurumlarla müzakirələr aparır. Yekun qərar bəlli olan kimi dərhal mediaya açıqlanacaq. Bunu isə çox yaxında biləcəyik deyə o qeyd edib. Və sonda. Cənubi Afrikada qadın 10 uşaq dünyaya gətirib. Beləliklə, sözü gedən qadın Mərakeşdə ötən ay 9 uşağın dünyaya gəlməsi rekordunu qıraraq Guinness-in rekordlar kitabına düşüb. 7 oğlan və 3 qızın vəziyyətinin sabit olduğu bildirilir. Əməliyyatda 10 həkim və 25 tibb bacısı iştirak edib. Qeyd edək ki, 10 doğulmuş körpədən əlavə qadının 6 yaşlı əkizləri də var. Belə, dəyərli izləyicilər, İTV Xəbərdən bu saata bu qədər. Efirimizi isə həmkarım Fəridə Abdullanın təqdimatında İTV İdman davam etdirəcək. Fəridə, vaxtınız xeyir olsun. Salam, Murad. Buyurun, söz sizdədir. Təşəkkür edirəm.